Bu məsələni bizim Qasım araşdırıb, əziz dostlar. Gəlin baxaq, nələrdən danışacaq bizə. İntellekt bütün sənayələri dəyişəcək, yəni bütün peşələr dəyişəcək. O demək deyil ki, insanlar daya yemək yeməyəcəklər, ya da ki, filmə baxmayacaqlar, ya yəni ailə qurmayacaqlar. Bütün bu deyilənlər olduğu kimi qalır. Dəyişən insanların problemlərə yanaşma tərzi olacaq. Süni intellekt tədqiqatçısı və insan-robot ünsiyyəti mütəxəssisi Maral Qurbanzadə deyir ki, nəticədə bəşəriyyət yeni inkişaf dövrünə qədəm qoyacaq. Əgər indi hər hansı işi görmək üçün böyük kollektivə ehtiyac duyulursa, süni intellektin inkişafı ilə işçi qüvvəsinə xeyli qənaət ediləcək. Lakin müsahibim deyir ki, bu insanların işsiz qalmasına deyil, onların gördüyü işin mahiyyətinin dəyişməsinə səbəb olacaq. Süni intellekt bir instrumentdir. Yəni biz necə ki elektrik enerji keçmiş sənaye inqilabında necə ki elektrik enerji bütün peşələri dəyişdi və bu bütün peşələri dəyişdikcə yeni texnologiyalar yaradı. Yəni elektrik enerjisiz kompüter mümkün olmayacaq idi. Amma yəni kompüterə gəlib çatmaq üçün elektrik enerjisi yaranmalı idi. Məsələn elektrik enerjisi ilə bir binanı yandırmaq da olar, isitmək də olar. Və yəni elektrik enerjisindən bir insanı öldürmək də olar, həyata da qaytarmaq olar. Eyni şey də süni intellektdir. Süni intellekti biz insan cəmiyyəti olaraq düzgün şeylərə istifadə eləsək, onda onun faydalarını görəcəyik. Dövlət Məşğulluq Agentliyinin Əmək Bazarının Təhlili və İnkişafı Departamentinin müdiri Elman Sadıxov isə deyir ki, süni intellekt hazırda daha çox inkişaf etmiş və böyük iqtisadiyyata sahib ölkələri narahat edir. Buna keçid, işsizlik yaratmaqla yanaşı, həm də insanlar yeni sahələri tam mənimsəmədiyinə görə kadr çatışmazlığına da səbəb olur. Süni intellektin doğru qərarlar verməsi üçün mükəmməl məlumat bazasının olması şərtdir. İnkişaf etmiş ölkələr hansı problemlərlə üzləşir, onları analiz etməliyik ki, o problemlərlə biz 10 ildən sonra üzləşəcəyik, 5 ildən sonra üzləşəcəyik və indidən bizim təhsil sistemimiz buna hazır olmalıdır. Təhsil sistemimiz bunları analiz etməlidir, o cümlədən real sektor, iqtisadiyyat, o cümlədən maliyyə sektoru ki, biz 5 ildən, 10 ildən sonra süni intellektin daha geniş şəkildə tətbiqi ilə hansı problemlərlə üzləşəcəyik, bizə hansı kadrlar lazım olacaq, çünki burada təkcə işsizlik deyil, kadr çatışmazlığı da yarana bilər. Dövr dəyişdikcə süni intellekt əksər sahələri ələ alacaq. Mütəxəssislər deyir ki, bundan heç də qorxmaq lazım deyil. Əksinə, bunun xeyirli tərəflərindən yararlanaraq cəmiyyət daha irəli gedə bilər. Lakin öz növbəsində təhlükəsizlik tədbirlərini görməyi də unutmaq olmaz. Bunun üçün isə bir sıra qaydalara mütləq əməl edilməlidir. Süni intellekt o vaxt təhlükəli olacaq ki, o insanların idarə etməsindən çıxaraq müstəqil qərarlar qəbul etməyə başlayacaq. Süni intellektdən istifadə zamanı məlumatların məxfiliyi. Bu çox böyük sualdır və beynəlxalq cəmiyyət bu suallar ətrafında çox fikirləşir, çox işləyir bu suallar ətrafında. Məxfilik və təhlükəsizlik. Bunlar iki çox vacib amildir. İnsanları əsas düşündürən isə süni intellektin daha çox hansı sahələrdə geniş tətbiq olunacağıdır. Proqnozlara görə yaxın 10 il ərzində Amerika Birləşmiş Ştatlarında süni intellektin əmək bazarına ciddi təsir edəcəyi gözlənilir. Bu səbəbdən işləyən əhalinin təqribi 3-də 1-i öz işini ya itirəcək, ya da ixtisasını dəyişəcək. Ən az ixtisas dəyişəcək və yaxud da süni intellektin ən az təsir göstərəcəyi sahələr daha çox mədən, sənaye və emal sahələridir ki, bu sahələrdə istehsal olduğu üçün, bu sahələrdə fiziki əmək də daha çox yer tutduğu üçün burada süni intellektin daha az təsiri nəzərdə tutulur. Amma daha çox tərcüməçilər, hətta vəkillər, hüquqşünaslar, menecerlər, müxtəlif idarə etmə sahələri bunlarda süni intellektin mənfi təsirləri daha çox olacaq. Mütəxəssislərin də dediyi kimi, dünya artıq yeni eranın başlanğıcındadır. Bəşəriyyət 4-cü sənaye inqilabına hazırlıq görür. Deyilən proqnozlardan qorxaraq təşviş keçirməyə lüzum yoxdur. Min eşitməkdənsə bir görmək yaxşıdır. Yaşayarıq, görərik.